İran Prezidenti Hasan Rouhani ülkesinde 15 neferin hayatına son koyan koronavirüs enfeksiyasından danışıp. Report CNN Türkçe istinaden haber verir ki, hükümet başçısı ülkesinin epidemiyanın öhdəsindən geleceğini bildirip. Koronavirüs B gripinden tehlikeli değil. Biz onun öhdəsindən geldik. Koronavirüsün da öhdəsindən gələcəyik. Koronavirüs dəvət olunmamış qonaq kimi gəlib və bütün ölkələrə yayılıb. O qeyd edib. Həsən Ruhani virüsün yayılmasından sui-istifadə edənlərdən də bəhs edib. Heç kəs bu olayı pis niyyətlə istifadə etməməlidir. Xalqın həp, sabun, dezinfeksiya edici maddələr və ya maskalara ehtiyacı olduğuna görə bundan sui-istifadə etməməliyik. Xalqın çətin günlər üçün saxladığı pula göz dikilməməlidir.